Rusiya qüvvələri Donetsk və Luganska tam nəzarəti ələ keçirmək və bu ərazilərlə işğal olunmuş Krım arasında quru yolu ilə əlaqəni təmin etmək məqsədi ilə ölkənin şərqində həmlələrini davam etdirirlər. Bu barədə Ukrayna Baş Qərargahı məlumat yayıb, qurumun mətbuat katibi Aleksandr Şputun bildirib ki, Rus qoşunları Ukraynanın ikinci ən böyük şəhəri olan Xarkovu qismən mühasirəyə alıb, İzyum bölgəsində də aktivlik nümayiş etdirirlər. Противник проводить наступальні дії у східній операційній зоні. Rusiya Federasiyası Ukraynaya qarşı geniş miqyaslı müharibəni davam etdirir. Düşmən şərqə nəzarəti ələ keçirməklə Donetsk və Luganska vilayətləri ilə Krım arasında quru yolunu açmağa çalışır. Onların ən böyük fəalları Slabashanka və Donetsk istiqamətlərində müşahidə olunur. Sözü gedən ərazilərdə son sutka ərzində düşmənin 8 hücumu dəf edilib, 9 tank, 18 zirehli bölmə, 13 zirehli texnika, 1 tanker, 3 artilleriya sistemi məhv edilib. Diviziyalarını yenidən qruplaşdıran düşmən hərbi və mülki infrastruktur obyektlərinə raket və bomba zərbələri endirməkdən əl çəkmir. Onlar Mariupola hava zərbələri endirməkdə də davam edirlər. Məlumata görə Ukraynanın Buça şəhərində dinc əhaliyə qarşı törədilən qırğınlarda işgəncə və zorakılıqlarda əli olan 64-cü əlahiddə motoatıcı bölmə İzyum ərazisindədir. Bu, həyəcan təbili çalmağa əsas verir.